Heyder Baba, İldirimler şahanda, seller sular şaptırdıyor ahanda, kızlar ona saf bağlıyor bahanda, selam olsun şevketize, elize, benim de bir adım gelsin dilize. Misralarının çövreyliği, hezinliği, hesret dolu yanısıyla otaylı, butaylı hem dillerde hem üreylerde yaşayırsan ustad. Doğma işen garip olduğun torpağda üreyinde min bir arzun, dileğin uyusa da ölümüne inanmırıq. Gelemin baş taşına çevrilip söz qalasına dönüp ulu şehriyar. Biz bir derya qan vermişik, zindanlarda can vermişik, 40 nesli qurban vermişik. Ki qurdu biz qova bilək, qurdun şərrin sova bilək. Şəhriyar adının çırağında ölümlə, əbədi yaşar ölümlə, ölümü əbədi yaşadan Şəhriyarın ölümü ilə göz gözə dayanmaq, həm söhbət olmaq nə qədər çətin sızıltılıdır ilahi. İki yerə bölünən qəlbin döyüntüsü olan bu misralar, vətənin köksünə vurulan yaranın sızıltıları, ulu Şəhriyarın uçan ruhunun çıldadığı misralardır. Şair qəlbinin ərintiləri olan bu misraların ağır acısı əksdən qəmli-qəmli boylanan gözlərinə hopub el nəğməkarının. Əksdən boylanan vətən oğlu ilə həm söhbətik bugün. Axı niyə tale sən bu günləri çox gördü? Axı sən bu günləri hamdan çox arzuladın, hamdan çox alışdın, yandın bu günlər üçün. Qardaşla bacının, atayla övladın, qohum əqrabanın qovuşacağının həsrətini çəkdin. Uzaq düşən el ilə ağlamaq istədin. Bu həsrət içində də yana-yana köz oldun. Oduna, alovuna, qəlbində çatdığın həsrət donqalına bütün Azəri övladları yetmədi, qızına bilmədi. Közünə közərtinə pənah gətirdik. Süleymandan Nuhdan qalan dünyanın bu günlərini göz yaşları içində sevinclə yaşadıq. Ruhdur mu? Canlı insandı mı? Nədir ya Rəb? Sükut da belə dil açıb danışarmış. Cansız sətirlər də dinərmiş. Şəhriyar əsrətli, rubavi, məlahətli Təbrizim. Boynunda tarixi yaşadan durur, xoşbəxtsən. Bu məzar deyil, ulu Şəhriyarın evidir səndə. Şəhriyar sənindir, sən Şəhriyarın. Onu hifz elə, sənət incisidir. Yiğit əmək itirməz, ömür keçər, əfsus qərə bitirməz. Namərd olan ömrü başa yetirməz.